başı söz yeri, bağrın başı köz yeri, hər sözdən qəmə batma, dəli könlüm döz yeri. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı tüstü yar, incidi yar, küstü yar, sənin görüş məkanın, evimizin üstü yar. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı qız oğlan, əlində yarpız oğlan, aləmə şirin dilli, mənə də mızmız oğlan. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı. Salam, xoş gördük, hörmətli dinləyicilər. Bu dəfə də sözdən söhbətdən bir ocaq çatmışıq. Sözümüzün, söhbətimizin canı payız mövsümüdür. Payızın bu ağlar gülər çağında çalışacağıq ki, çatdığımız bu ocağın şöləsindən, şövqündən hər ənizə bir pay düşsün. Hə, əziz eşidənlər, bu verilişimizi yurt yerinə qızıl-qırmızı yaylıq bağlayan payız mövsümünə həsr eləmişik. İndi hayana baxırsan, bərəkət çağlayır. Bərəkət fəslidir payız. Bu günlərdə bağban nəvəsi ilə bağa girəndə gülümsəyir. Nə olub, baba? Deyə soruşur nəvəsi. Hə, bu yecə payız gəlib. Nədən bildin? Maraqlanır nəvəsi. Gözümün nuru, deyir bağban. Otlar saralıb, yarpaqlar xəzəl olub, almaların yanağı qızarıb, payız bağda özünü göstərib. Keçmişimizdən soraq gəlib, sevgimiz vərəq-vərəq gəlib, payız yenə qonaq gəlib, məni məndən alası. Özü ilə yağış gətirib, gözlərimə yaş gətirib, oğrun bir baxış gətirib, yaddaşımda qalası. Çatacaq ayrılıq dəmi, qəlbimə dolacaq qəmi. Bu payızda sevgim kimi, solası, solası. Yaylaqlı, qışlaqlı ellərimiz köç vaxtını dəvələrdən bilərdilər. Payız gələcək, dəvə üzünü arana tutub yatardı. Oba başı bilərdi ki, ta köçün vaxtıdır. Köç yaraqlanıb, yasaqlanıb yollanardı qışdağa. Ağlı bozdu sürülər otdan qırpa-qırpa irəliyərdi. Çoban yeddi göz tək ağız tütəyini çalardı. Bahar fəsli, yaz ayları gələndə süsənli, sümbüllü, lalalı dağlar. Yoxsulu, ərbabı, şahı, gədanı tutmaz bir-birindən aralı dağlar. Xəstə üçün təpəsində qar olur, hər cür çiçək açır, laləzər olur. Çeşməsindən abi həyat car olur, dağdır möhnəti məlalı dağlar. Yazım bir aydı çox yaxşı çağım, kəsilməz çeşməndən gözəl yığnağım, axtarmam otalın, yağın, qaymağın, zəmbur çiçəyindən balalı dağlar. Yayın əvvəlində dönürsən xana, son ayda bənzərsən yetkin bostana, payızın zəhməri qoyar virana, dağlar üstündən cəlalı dağlar. Gəhdən çiskin tökər, gəh duman eylər, gəh gəlib yedəni peşiman eylər, gəhdən qeyzə gələr, nahaq qan eylər, dinşəməz haramı, halalı dağlar. Ax xələt bürünər, zərnişan geyməz, heç kəsi dindirib keyfinə dəyməz, sərdara söz deməz, şaha baş əyməz, qudrətdən səngərli, qalalı dağlar. Köçər ellər, düşər səndən aralı, firqətindən gül nərgizin saralı,
Ələşkər məcnun tək yardan yaralı, gəzər səndə dərdli, nalalı dağlar. Sözün nübar çağı, uçaqlar ki, söz düymə, qönçə, tumurcuq bələyindədir. Hər yüzillikdə bir düymə, bir qönçə açıldı və hər tumurcuq bir atlas yarpaq açdı. Ulu ozan babalarımız bu atlas yarpaq sözləri bəndəmindən üzüb bəlbəl sinəsinə qatladı, qəlbinə tay vurdu. Söz tayı, söz yükü bir tərəfi ürəyində, bir tərəfi dilinin ucunda gəzdi ozan. Ozandan ozana yetirə-yetirə çatdırdılar oğuzların dədəsi, dədəmiz Qorquda. Dədəm Qorqud da eldən elə, bəydən bəyə gəzib ağır yığnaqlar qurdu. Yadında, yaddaşında olan sözlərdən güllədi. El arasında çiçəklənən sözlərdən hərə bir ləçək qismət apardı. Çiçək sözlər, ləçək sözlər zaman-zaman yaşadı, solmadı, sozalmadı. Eldən elə, dildən dilə adlayıb, ta günümüzə can gəlib çatdı. Bizə də dərib döşürmək qaldı. Qədim türk dilində payıza küz deyərdilər. Sonra bu söz güz biçiminə düşdü. Sübut üçün Ozan xanın xanımı Burla xatının təsvirinə diqqət yetirmək kifayət. Boyu uzun, beli incə Burla xatun, boynu ilə qulağım aldı, düşdü. Güz alması kimi al yanağım tutdu, yırtdı, qarğu kimi qara saçını yoldu. Tərəkəmələr payız yununa güzəm, payız yurduna güzdəy deyərlər. Oturaqlar isə payız buğdasını güzlü yadlandırırlar. Dədələrin bir tapşırması da var qoyunçluq haqda. Qoyunu yazda otar. Yazda otarmasan, düzdə otar. Düzdə otarmasan, güzdə otar. Güzdə otarmasan, yüzdə otar, xeyri yoxdur. Payız çiçəkləri dədə-baba güz gülləri adlanır. Sevince geç kaldım. Güz gülleri gibi hiç bahar yaşamadım. Ya sevmeyi bilmedim yıllarca, ya sevince geç kaldım. Thank you.
bir payız zarafatı. Bir tərəkəmə yaylaqda olarkən qonşu kəndə qonaq gedir. Süfrə açılır, yemək gəlir. Yemək də ola, kələm dolması. Dolmanı isti-isti yiyərkən ağzı yanıb pülüşüyü çıxır. Dolmanın ora-burasını qurdalayıb eviyyəsindən soruşur. Qardaş, bu yeməyin adı nədir? Dolmadı, nədir ki, xoşuna gəlmədi. Heç, ad olma, bir də səni yesəm, atama nəhlət. Bu qonaqlıqdan bir müddət vaxt keçir, payız olur, arana dönürlər. Aranda da bir evə qonaq gelir. Süfrə açılır, yemək gəlir. Eviyyələri köftə bişirmişdilər. Bir boş qabda tərəkəmənin qabağına qoyurlar. Tərəkəmə üst tur küftiyə. Çul çıxanı çıxartmısan deyil, səni tanımayacağam. Sən öləsən, ta ağzımı yandıra bilməyəcəksən. Dağlar sərkarı çoban deyər, payız olacaq suyu ancaq özüm içim. Nədən ki, burada böyük bir hikmət var. O da qədim el təbabəti ilə bağlıdır. Sular arılar, durular, bala dönər. Payız gəlib. Kimi al dilinə danışar, kimi bal dilinə. Söz-söhbətlər şirinləşib. Payız duyğuların dilə gəldiyi, sevgilərin etiraf edildiyi fəsildir. Payız toyduyun, sevgililərin qovuşduğu fəsildir. Payız desin sənə hisslərimdən, bu sevgini oxu gözlərimdən, bu həsrəti mənim ürəyimdən, apar gülüm sən nəfəsilə, yağış yağır. Güzlü bayatılar, çoxu da yaylaq sevgisinə bələnib. Oba köçdü, dam qaldı, damın yeri nəm qaldı, gördüyüm yaylaqları gəzənmədim, xam qaldı. Duman dağı tutubdur, çiskin bağı tutubdur, istərəm duram gələm, yolu yağı tutubdur. Dağlar, bölgəli dağlar, dibi kölgəli dağlar, sənin gözəl qoynuna ha vaxt el gəli dağlar. Əzizinəm o dağa, ellər köçmür o dağa, elə ki mən dözürəm, heç kim dözməz o dağa. Dağlar örənə qaldı, gülü dərənə qaldı, mənim əlim yetmədi, xeyrin görənə qaldı. Necədir o yan dağlar, qarıya boyan dağlar, səndə yağı bin tutub, yatmısan oyan dağlar. Qaynana arzusu, payız günündə qızım otursun, oğlu qucağımda. Yaz günündə gəlinim otursun, qızı qucağımda. Qoyunu düz, quzusu küz dolduran çobanın arzusu. Payız günündə
Qurt bizdən yeddi ağac ilaq olsun. Başı daraq, quyruğu oraq xoruzun istəyi. Cücəni payızda saymasınlar. Əkinçinin payız giləyi. Gecə bulud, gündüz ayaz, kefim sas. Gecə ayaz, gündüz bulud, öküzlərin gönün qurud. Yarını görəndə ürəyi güz yarpağı kimi əsən, gözəllərin arzusu. Payız olsun, toy olsun. Payız gəlib, yağmur yağıb, çamur olub. Çoban yaman yoldaşdan yalqızlıq yaxşı deyib, örüş ormana gedib. Keçilər onu cinləndirib. Keçilər yüzə yetməsin, yetsə də güzə yetməsin deyib qarğıyıb. Amma bilməyib ki, keçin üç sözün puç, keçin yüz sözün düz. Kimə deyirsən, 8 keçiyə 9 çoban gərək deyə deyinirmiş. Ya bu keçini güdməli, ya bu şenlikdən getməli. Keçi güddüm, qan uddum. Çörəyi quru, ayranı duru cütçü, paxla lənət, taxla bərəkət deyib payız əkininə başlamışdı. Dəni ellərdən, suyu sellərdən almışdı. Zəhməti torpaqda, neməti süfrədə görmüşdü. Əkmə bitməyən yerə, can ver itməyən yerə deyə, yerini qarğımadı yerə, elini qarğımadı ki, elə girəcək. Bilirdi ki, əkərsən, bişərsən, yersən, içərsən. Gərək yer qədrini, tər qədrini biləsən. Ya zəyirdim, düz əyirdim. Bir köynəylik, bez əyirdim. Fəsillərin dəyişməsi insanlara həm sevinç, həm də saysız-hesabsız qayğılar gətirir. Payız isə qayğıların ən bol dövrüdür. Yeni dərsili, yeni iş ili başlayır. Yayın istisindən qurtulub sərin payız günlərinə qovuşmuşuq. Fikirləşirik, qışa hazırlaşmağın vaxtıdır. Aş olsun, iş olmasın deyən təmbəllər, eldən çıxdaş olar. Yağmurla yer göyərər, əməklə ər. İş aşa dartar, bekarlıq savaşa. İşgüzarı gözəllər də sevər. Yoxsa alaca tuman, boş qarın, ay mənim gözəl yarım deyəni heç kim bəyənməz. Təmbəli bazar düzəldər, dəlini məzar. Deyirlər bir payız günü oğluna ev tikmək tapşırır atası. Oğul bir dam qaralayır, dama baxıb söyləyir. Bir ev tikdim, işimi bitirdim. Abad olsa bülbülüyəm, xaraba olsa bayquşu.
izindən qalır. Yarpaq pıçıltısı sənin səsindir. İşıqlar zil qara gözündən qalır. Bu şirin xatirə mənim bəsimdir. Ayız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Ayız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Ayız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Çəkirəm. Hər axşam könlümü alırlar məni. Hər dəfə qapımı döyən zamanı qəm. Dostlar məndəmin olurlar məni. Ayıb gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Ayıb gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Ayıb gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Ayıb gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsin. Bu dənizin gözü yaşlı sənsin. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Payız toyların safa düzüldüyü, qanat taxıb pərvazlandığı vədədir. Gündə bir ocağın işığı artar, həyat bacıya hənir yayılar, nur ələnər. Belə xoş günlərdə bir cavanın arzusu. Adın dilim əzbəri, surətin gözlərimdə, axı niyə incidin şipşirin sözlərimdən, zalım qara xallı qız? Sənin giley güzarın ağardacaq saçımı, baş götürüb əlindən bu dünyadan qaçım mı, zalım qara xallı qız? Ürəyimə od salıb, gözlərin atəşdi mi? Yanıram için için, sənin qəlbin daşdı mı, zalım qara xallı qız? Görən kimi vuruldum, dedim daha mənimsən. Bilmədim ki, əksinə, sevincimə qənimsən, zalım qara xallı qız. Sinəm olub dar qəfəs, ürəyim çırpınan quş, bəlkə də bəxtim əbəz səni mənə edib tuş, zalım qara xallı qız. Gəl sözümə razı ol, insafı gör arada, qoy bu payız toy olsun, biz də yetək murada, zalım qara xallı qız. Deyirlər, şura hökuməti gələndə bahar çağı idi. Bu hökumətin baş bilənləri astığını asar, kəsdiyini kəsər, bəzilərini Sibirə sürgün edərdi. Cəmaatın canı boğazına yığılmışdı. Qarabağda qan qurşağa qalxmışdı. Oxumuş bilmiş qalmamışdı. Bir molla nə təhər olursa gizlənib yaxa ilə verməmişdi. Cəmaat yığılıb gəlib mollanın yanına deyirlər, molla,
Bir fala bax gör bu hökumətin ömrü nə qədərdir. Molla kitaba baxıb deyir. Lap az qalıb. Payızda aradan gedər. Bir kişi ağlayıb molluya yalvarır. Qadan alım. Amandır, bizi payızdacan gözlətmə. Qırılırıq. İşləmlər. Yağmurlu yazınız, dumanlı qışınız, bərəkətli payızınız olsun. Yağmurlu gündə dostunuzun atı, düşməninizin qoyunu satılsın. Bu payız çağında hər qapıdan toy səsi gəlsin. Amin. Ocaq başı. Ocaq xəmirli, od bərəkətli, atəş hövürlü bir verilişimiz sona çatdı. Ocağımız yansın, suyunuz gəlsin. Verilişin ssenari müəllifi Ənvər Çingizoğlu, rejissoru Tahir Salmanov, mətni isə Eldost Bayram oxudu. Sağ olun, gələn görüşlərə dək.